Tovuzda itkin düşen az yaşlı kızın meydi tapılıp beləki Tovuz rayonunun Dondar Quşçökən sakini 10 yaşlı Nərmin Şərif kızı Quliyeva ötən ilin noyabrın 21-dən itkin düşmüşdü. Axtarışların nəticəsi olaraq bugün axşam saatlarında onun meydi Dondar Quşçu kəndində yandırılmış halda qonşularının evinin yaxınlığında ağacın dibində aşkar edilib. Hadisənin kim tərəfindən törədildiyi hələ ki məlum deyil. Meyid müayinə üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə göndərilib. Faktla bağlı Tovuz rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri üzrə cinayət işi açılıb, araşdırma aparılır. İşte görməmişim. İndi görmüşəm axıranlarım, bilirsələr buradaydı. Mən onları görmüşəm. Hə, bəs sağ olun. Hadisəniz necə oldu onda? Hə? Acil səhərdiniz? Nazim. Soyadınız? Bəliyev. Nazim, bax necə oldu, hadisəni necə görmüşsünüz? Yenə deyirəm, mən çıxanda gördüm, bilirsələr burada. Nə vaxt çıxdınız təxminən? Təxminən olardı 8-9 işləmiş, bəs sağ olun. Yəni siz çıxanda cəsəd buradaydı mı? Hə. Bunlardan öyrəndim ki, burada da cəsəd. Yəni hansı vəziyyətdə cəsəd var onu? Yəni bükülmüş vəziyyətdə, yəni yandırılmış. Nə deyim? Yəni nə eşitdiniz, nə gördünüz? Yəni eşitdim oldu ki, yandırılmış vəziyyətdə və sağ. Hava qarlı vəziyyətdə atmışlar, deyilmi? Nə bilim. Mən 9-a işləmiş çıxıb görmüşəm. Yəni səs küyə çıxdınız evdə. Hə. Səsə küyə çıxmışam. Dəqiq yəni bildiniz uşağın meyidi, yəni müəyyənləşdirdi yerinə başlamaq. Mən nə deyim? Meyid uşaq meyidi idi. Bəs salam, indi kimin uşaqdır, hansı uşaqdır deyəmərəm.